Sizi fizika dersinde salamlayıram. Mövzumuz atomun quruluşudur. Cisimlərin, maddələrin nələrdən təşkil olunması fikri hələ qədim dövrlərdən insanları düşündürmüşdür. Məsələn, eramızdan əvvəl 5-ci əsrdə yaşamış Yunan filosofları cisimlərin zərrəciklərdən təşkil olunduğu ideyasını irəli sürmüşlər. Leibniz və Demokrit ilk atomizm nəzəriyyəsinin banisidir. Yəni, Leibniz və onun şagirdi Demokrit hesab edirdi ki, bütün cisimlər çox kiçik bölünməz zərrəciklərdən təşkil olunmuşlar. Və bu zərrəcikləri onlar atom adlandırmışlar. Atom Yunancadan bizim dilimizə tərcümədə atomos bölünməz deməkdir. Amma bunların bu fikirləri sonradan inkişaf etdirilə bilmədi, nə özləri tərəfindən, nə onların davamçıları tərəfindən bir elmi təcrübi əsası olmadı və onlar sadəcə bir fərzi olaraq qaldı. Demokrit hesab edirdi ki, istənilən cismi hissələrə bölsək, məsələn, yarıya bölürük, sonra alınmış hissəni yenə yarıya bölürük, bu qayda ilə ardıcıl yarıya bölmə işini davam etdirsək, ən sonda çox kiçik bir hissə alarıq ki, artıq onu bölmək mümkün olmayacaq. Həmin ən sonda aldığımız o kiçik hissə cisimlərin təşkil olunduğu ən kiçik zərrəcikdir və onu atom adlandırmışdır. Atomun quruluşu haqqında təqribən 19-cu əsrin əvvəllərindən sonra yeni quruluş modelləri yarandı. Məsələn, John Dalton atom fərziyyəsini yaratdı. John Dalton kimyəvi reaksiyaları izah etmək üçün fərziyyə qəbul etdi. John Daltonun fərziyyəsinə görə bütün maddələr çox kiçik kürə formasında olan atomlardan təşkil olunmuşlar. Və hər bir elementin atomları eynidir. Məsələn, tutaq ki, dəmir elementinin bütün atomları ölçüsünə, formasına, kütləsinə görə eynidir. Fərqli elementlərin atomları isə fərqli ölçüyə və kütləyə malikdir. John Dalton atomların kimyəvi birləşmələrdə molekullar əmələ gətirdiyini irəli sürdü və bu nisbət, yəni tutaq ki, hidrogen atomları ilə oksigen atomlarından su alınır. Burada 2 hidrogen, 1 oksigen, 1 su molekuluna əmələ gətirir və bu nisbət sabit qalır. John Daltonun atom fərziyyəsi kimyəvi reaksiyaları, atomların quruluşuna aid fikirləri müəyyən dərəcədə izah etsə də, amma tam təbii ki, dəqiq və mükəmməl bir nəzəriyyə deyil. Atomun quruluşuna dair ilk model olaraq atomun Thomson modelini qəbul edə bilərik. Thomson elektronu kəşf etdi. Katod şüalanmasının tədqiq edərkən elektronu kəşf etdi və elektronların ümumiyyətlə elektrik yüklərinin atomda necə paylanmasını müəyyən etmək üçün belə bir model təklif etdi. Thomson modelinə görə atom kürə formasındadır və atomun daxilində müsbət yüklər də var, mənfi yüklər də var. Atomun daxilindəki müsbət və mənfi yüklər atomun bütün həcmi boyunca bərabər sıxlıqla paylanır. Başqa sözlə belə ifadə edə bilərik ki, atom bir kürə formasında olan bir quruluşdur. Atomun müsbət yükü onun bütün həcmi boyunca yayılıb, mənfi yüklər isə bu müsbət yüklərin arasında bərabər sıxlıqla paylanıb. Və bunu bir keksə bənzədirdi. Sanki keksin özü atomun müsbət yüklü hissəsidir, kişmişlər isə elektronlardır. Yəni, burada müqayisəli şəkildə Thomson modeli və kişmişli keksi müqayisə edib, bu model haqqında müəyyən təsəvvürə malik ola bilərsiniz. Thomson deyirdi ki, atomda nə qədər müsbət yük varsa, o qədər də mənfi yük var. Yəni, atomun bütövlükdə elektroneytral olduğu fikrini irəli sürürdü. Thomsonun şagirdi Rutherford, Thomson modelinin doğruluğunu yoxlamaq üçün təcrübə apardı. Gəlin, Rutherford təcrübəsinə diqqət edək. Deməli, Rutherford bir qurğuşun qutu götürdü, qurğuşun içərisinə radioaktiv preparat daxil edib,
Bu radioaktiv preparatdan alfa zərrəciklər adlanan zərrəciklər buraxılır bu qutunun deşiyindən. Və alfa zərrəciklərin qarşısına nazik qızıl falqa yerləşdirdi. Və alfa zərrəciklər bu qızıl lövhədən, qızıl falqadan səpilərək və ya ondan keçərək qarşısına qoyulmuş bu ekranın üzərinə düşürdü. Ekranda parıltılar yaradırdı. Alfa zərrəcikləri təbii ki, gözlə görmək mümkün deyil. Sadəcə onların parıltılarına görə qızıl falqadan keçən alfa zərrəciklərin necə səpildiyini müşahidə etdi. Rutherford müəyyən etdi ki, alfa zərrəciklərin böyük əksəriyyəti qızıl lövhədən düz keçir. Yəni, qızıl lövhə alfa zərrəciklərin böyük hissəsinin istiqamətini dəyişdirmir. Müəyyən sayda alfa zərrəciklər səpilir, hərəkət istiqamətini dəyişir. Bəzi alfa zərrəciklər isə çox kəskin dəyişir hərəkət istiqamətini və demək olar ki, 180 dərəcəyə yaxın bucaq altında da bəziləri olur ki, geri qayıdır. Deməli, Rutherford buradan belə nəticəyə gəldi ki, əgər Thomson modeli doğru olsaydı, onda alfa zərrəciklərin hamısı qızıl lövhədən düz keçərdi. Yəni, trayektoriyasını dəyişdirməzdi və ya çox cüzi dəyişdirərdi. Çünki Thomson modelinə görə müsbət yük atomun bütün həcmində yayılıb bərabər sıxlıqla. Və bu müsbət yüklər alfa zərrəciklərin hərəkət trayektoriyasını dəyişdirəcək qədər təsir göstərə bilməzdi. Amma bəzi alfa zərrəciklərin çox kəskin səpilməsinə, yəni hərəkət istiqamətini dəyişdirməsinə səbəb, deməli, atomun mərkəzində çox kiçik, müsbət yüklü və demək olar ki, atomun bütün kütləsini özündə saxlayan hissə var. Alfa zərrəciklər həmin hissəyə yaxın keçdikdə, o hissənin itələmə qüvvəsi hesabına səpilir. Alfa zərrəciklər müsbət yüklüdür. Müsbət yüklü alfa zərrəcikləri həmin atomun mərkəzində olan yalnız böyük miqdarda müsbət yük səpə bilərdi. Deməli, buradan Thomson modelinin doğru olmadığı üzə çıxdı. Atomun bütün müsbət yükü onun həcmində paylanmayıb, atomun müsbət yükü onun nüvəsində, atomun mərkəzində çox kiçik hissədə toplanıb və həmin hissə çox böyük kütləyə malikdir, yəni atomun kütləsinin təqribən 99,95%-ni atomun nüvəsi təşkil edir. Elektronlar isə nüvə ətrafında dövr edirlər, dairəvi orbitlər üzrə hərəkət edirlər. Atom Rutherford modelinə görə, qeyd etdiyimiz kimi, elektronlar nüvə ətrafında hərəkət edir və bu hərəkət planetlərin günəş ətrafında hərəkətinə bənzədiyi üçün bu modeli atomun planetar modeli də adlandırmaq olar. Amma Rutherford modelinin də müəyyən çatışmazlıqları var idi. Bu haqda bir qədər sonra Bohr modeli danışarkən izah edəcəyik. Atom hansı zərrəciklərdən ibarətdir? Müəyyən olundu ki, atom elektrondan, protondan və neytrondan ibarətdir. Elektron Y hərfi ilə işarə olunur, proton P hərfi, neytron isə N hərfi ilə işarə olunur. Elektronun yükü mənfidir və yük ədədi mənfi 1-dir. Yük ədədi nə deməkdir? Yük ədədi zərrəciklərin yükləri çox kiçik olduğu üçün onların yüklərini elementar yüklə müqayisə edirik. Elementar yük təbiətdə mövcud olan ən kiçik yükün mütləq qiymətidir. 1,6 vurax 10 üstü mənfi 19 kulona bərabərdir. Elektronun yükü mənfi 1-dir, o deməkdir ki, elektronun yükü elementar yükün əks qiymətinə bərabərdir. Yəni, mənfi 1,6 vurax 10 üstü mənfi 19 kulona bərabərdir. Protonun yükü elementar yükə bərabərdir, onun yük ədədi 1-dir. Neytron isə yüksüz zərrəcikdir, elektroneytral zərrəcikdir. Protonun və neytronun kütlələri təqribən bir-birlərinə çox yaxındır. Protonun kütləsi 1,10,6726 vurax 10 üstü mənfi 27 kiloqramdır və bu elektronun kütləsindən 1836 dəfə böyükdür. Neytronun kütləsi isə 1,10,6749 vurax 10 üstü mənfi 27 kiloqramdır. Göründüyü kimi proton və neytronların kütlələri bir-birlərinə çox yaxındır. Qeyd etdiyimiz kimi, atom nüvədən ibarətdir. Nüvədə
neytronlar və protonlar var. Elektronlar isə nüvə ətrafında dairəvi orbitlər boyunca hərəkət edirlər. Bohr modelinə görə elektronlar nüvə ətrafında ixtiyari orbitlər üzrə deyil, yəni Rutherford modelində olduğu kimi ixtiyari orbitlər üzrə deyil, yalnız müəyyən orbitlər üzrə hərəkət edirlər və yaxud müəyyən enerji səviyyəsinə malik orbitlər üzrə hərəkət edirlər. Bohr postulatlar qəbul edərək Rutherford modelini bir qədər təkmilləşdirdi və atomun Bohr modeli yarandı. Amma Bohr modeli də sonradan kvant fizikası nöqteyi nəzərindən daha da təkmilləşdi. Yəni, Bohr modelində qeyd olunur ki, elektronlar nüvə ətrafında müəyyən orbitlər üzrə hərəkət edirlər. Yəni, elektronların müəyyən trayektoriyası var. Amma kvant fizikasına görə elektronların trayektoriyası anlayışı mənasızdır. Çünki elektronlar sadəcə atomun ətrafında daha böyük ehtimalla olduğu bölgələr var. Onlara orbitallar deyirlər. Atomun nüvəsi ətrafında elektronların böyük ehtimalla olduğu bölgələrə orbitallar deyilir. Yəni elektronun trayektoriyası anlayışı mənasızdır. Elektronları dəqiq bir yerdə təsəvvür etmək mümkün deyil. Sadəcə elektronların ehtimalla böyük olduğu hissələr var ki, onlara da dedik ki, orbitallar deyilir. Protonlarının sayı eyni, neytronlarının sayı müxtəlif olan atomlar izotoplar adlanır. Məsələn, siz burada karbon atomunun izotoplarını görürsünüz. Birinci izotopda 6 neytron, 6 proton var. Karbon 6-13 izotopunda 7 neytron, 6 proton var. Karbon 6-14 izotopunda 8 neytron, 6 proton var. Yəni, görsəndiyi kimi, hər 3 hissəciyin protonlarının sayı eynidir, amma neytronlar sayı fərqlidir. Və yaxud hidrogenin izotoplarını görürsünüz. Hidrogenin izotopları protium, deuterium və tritium adlanır. Protiumda 1 proton var, nüvədə 1 proton var və nüvə ətrafında 1 elektron hərəkət edir. Deuterium izotopunda nüvəsində 1 proton var, 1 neytron var, nüvə ətrafında isə 1 elektron hərəkət edir. Tritiumun nüvəsində 1 proton, 2 neytron var və tritiumun da atomunun 1 elektronu var. Beləliklə, əziz şagirdlər, mövzumuz burada yekunlaşdı. Növbəti dərslərdə görüşənədək. Sağ olun.